2000-ci ildən bu yana eyni cinsi münasibət qadağası yoxdur. 2000-ci illə kimi Sovet Cinayət Məcəlləsində bu var idi. Sırf özdeməz kişilərin arasında sırf eyni cinsli kişilərin münasibəti qadağan idi, kriminallaşmışdı. Azərbaycanda LGBT hüquqları hansı səviyyədə qorunur? LGBT icmasının hüquq mühafizə orqanlarında, məhkəmələrdə qarşılaşdığı çətinliklər hansılardır və bununla necə mübarizə aparılmalıdır? Xarici ölkələrin təcrübəsi bu sahədə necədir? Bu gün bu mövzuda danışacağıq və qonağımız gender məsələləri üzrə ekspert, hüquqşünas Nisə Hacıyevadır. Nisə, xoş gəlmisiniz. Xoş gəldik. Ümumiyyətlə LGBT hüquqları anlayışının yaranmasında zərurət hardandır? Yəni bizim məsələn biz bilirik ki, insan hüquqları konsepsiyası var. Oradan LGBT hüquqlarının ayrılmasında ehtiyac niyə duyuruq? Tarix göstərir ki, insan hüquqlarının yaranması və sonra da onun tətbiqi yalnız cis hetero kişilərin ehtiyaclarını ödəyir və onlara yönəlikdir. Ona görə nəzərə alsaq ki, cəmiyyətdə digər qrupların öz fərqli, müxtəlif problemləri var və qarşılaşdığı diskriminasiyalar, yaşadıkları şərait və s. bunları nəzərə alaraq həmin qrup insanlar üçün də qanunvericilik bazası yaradılmalıdır. Yəni necə ki, qadın hüquqları ayrı-ayrılıqda öyrədilib və sırf buna belə deyim, israr edərək onların ehtiyaclarını ödəmək üçün onlara qarşı olan müxtəlif problemləri aradan qaldırmaq üçün qadın hüquqları qanunvericiliyə daxil olur. Eləcə də LGBTQI+ insanlarının problemlərini öyrənib, onların yaşadığı problemləri nəzərə alaraq onların da hüquqları ayrı-ayrılıqda qanunvericiliyə daxil olmalıdır. Azərbaycanda ümumiyyətlə LGBT hüquqları tənzimlənirmi qanunvericiliklə? Azərbaycanda qanunvericilikdə ümumiyyətlə LGBTQI+ abreviaturası heç bir qanunda keçmir, heç bir qərarda, ümumiyyətlə heç bir normativ aktda belə bir termin işlədilmir. Konstitusiyanın 25-ci maddəsində, bərabərlik haqqında maddəsində bütün insanların dinindən, irqindən, etnik mənsubiyyətindən, siyasi partiyalara, üzvlüyündən və s. və ilaxır sadalaya gəlib və eyni zamanda fərqli müxtəlif sosial qruplar da daxil olmaqla hər kəsin bərabər olduğunu iddia edən maddə var. Digər məsələn Cinayət Məcəlləsində təqibi qadağa edən maddə, kriminallaşdıran maddədə də eynən belə müxtəlif qruplara qarşı düşmənçiliyin yayılması, ədalətin yayılmasını qadağan edən maddə var. Orada da LGBTQI+ kimi bir qrupun adı çəkilmir, amma yenə də orada da müxtəlif sosial qruplara qarşı düşmənçiliyin və ədalətin yayılması qadağan edilir. Bu da əslində müxtəlif sosial qruplara LGBTQI+ icmasında daxil eləmək olar. Amma təəssüf ki, praktikada heç bir qanunverici orqan bunu belə şərh eləmir. Əslində yəni buna dair bəlkə də Konstitusiya Məhkəməsinin ayrıca qərarı olmalıdır ki, bu sosial qruplar necə şərh olunsun. O da olmadığı üçün təbii ki, bu olmadan da bunu şərh edə bilər qanunverici hüquq mühafizə orqanları, amma bunu etmədikləri üçün ümumiyyətlə praktikada da LGBTQI+ icması müxtəlif növ problemlərlə və hüquq pozuntuları ilə qarşılaşır. Mən bir dənə qanunvericilik haqqında cinsi orientasiya sözünü görmüşəm. O da yəni LGBT sözü təbii ki yoxdur, amma o da gender bərabərliyi haqqında qanunda, düzdür, gender bərabərliyi haqqında qanunun adında da yazılır ki, qadın və kişi, yəni biz deyəndə gender qadın və kişi adıdır. Seksual qısnamanın anlayışında deyilir ki,
şəxsin cinsinə vergül cinsi orientasiya. Bir dənə orada keçir. Halbuki gender bərabərliyi haqqında qanun yəni çox şey şərh eləyir də. Yəni tək orada qısnama məsələsi deyil. Orada müxtəlif sosial benefitlərdən söhbət gedir. Ümumiyyətlə, yəni həyatın hər bir anında yaşanılan diskriminasiyaya qarşı olan bir qanundur ki, orada bərabərlik təmin olmalıdır. Orada da yalnız qısnamaq hissəsində, yəni qısnamanı fərdin cinsi orientasiyasından asılı olmayaraq belə bir ifadə işlədilir. Yəni qısnamanı sözün açığı mənə elə gəlir ki, o ora sadəcə təsadüfən tərcümədən mənə də elə gəlir ki, o da təsadüfən tərcümədən düşür. Çünki əks halda o bütün hər yerdə nəzərdə olmalıdır və burada tək, yəni biz LGBTQI icması deyəndə yalnız orientasiyanı da nəzərdə tutmuruq. Orada müxtəlif yəni gender mənsubiyyəti və kimliklər var. Bəs praktikada, indi qanunvericilikdən danışdıq, belə bir xüsusi bir baza, qanunvericilik bazası yoxdur onları qoruyan. Praktikada necə? Yəni onların üzləşdiyi çətinliklər məhkəmədə olsun, ya hüquq mühafizə orqanlarında olsun, onlara qarşı indi sosial şəbəkələrdən gördüyümüz qədər və ya tanışlarımızdan eşitdiyimiz qədər də sırf gender kimliklərinə görə ayrı seçkiliyə məruz qalma halları olurmu? Ümumiyyətlə 2017-ci ildə də bilirsiniz ki, ən böyük təqib 100-dən çox LGBTQI icmasından insanlar təqibə məruz qalmışdı. Onlar saxlanıldı, həbs olundu, məcburi şəkildə GİÇ analizini verməyə məcbur oldu, saçları qırxıldı. Yəni başqa bir icmaya qarşı bəlkə bir də Nardaran кейsini yəni müqayisə eləmək olar. Amma başqa Azərbaycanda son illərdə sırf hansısa bir icmaya qarşı belə bir kütləvi təqib, zorakılıq, şiddət sırf dövlət tərəfindən olmayıb. Və ümumilikdə də tək o hadisəni çıxsaq, mən deyərdim ki, LGBTQI+ icması ən çox zorakılığa məruz qalan qrupdur. Çünki sırf onlar həm onlar özləri zorakılığa məruz qalanda digər fərdlər tərəfindən bu işlər hüquq mühafizə orqanları tərəfindən ignor olunur. Həmin işlərə baxılmaq istəmir. Yəni onlar prioritetdə heç vaxt olmur. İkinci, onlar özləri hüquq mühafizə orqanlarında zorakılığa məruz qalırlar. Ən çox təhdidlər, aşağılanmalar və s. Yəni hər dəfə hər hansısa müxtəlif aksiyalardan sonra, nə bilim, müxtəlif təqiblərdən sonra ən çox zorakılıq, polisdə zorakılıqda və aşağılanmada, təhdidlərdə onlar görür. Bu GİÇ-lə bağlı dediniz, mənim də yadıma düşdü. Elə öz təcrübəmdə olan işdən deyirəm. Onlar yəni hüquq mühafizə orqanları əgər sırf LGBT icmasından kimsə olduğunu görürlərsə, onları hansısa testlərə, bu narkotik testi ola bilər, GİÇ testi ola bilər. Yəni tutduqları onları iş tamamilə fərqli bir bəhanə ola bilər, tamamilə fərqli bir inzibati xəta və s. Amma bu testləri onları salırlar və sonunda da yekunda hakimin qarşısına çıxmışdıq. Hakim bizə deyir ki, bunlar hamısı qərarla olmalıdır. Yəni məhkəmə qərarına, ya istintaq orqanının qərarına. Və əsas da fərdin özünün yəni buna razılığı olmalıdır. Heç kəsə razılıq olmadan GİÇ analizinə də yəni salmaq mümkün. Yəni olmamalıdır, mümkün deyil. Hüquq mühafizə orqanları ora gəlib prosesdə deyirdilər ki, könüllü gediblər. Və təbii ki, biz də orada soruşuruq ki, könüllü getmisiniz yoxsa yox? Bu hakim sualına cavab verəndə onlar dedilər ki, yəni orada bizim başqa bir variantımız yox idi, yəni ki, bu onlar üçün könüllü idi. Çünki heç bir zorakılıq tətbiq eləmədilər. Amma biz narahat idik ki, yəni bu könüllü olmasa başqa bir forma, məcburi olacaq. Məcburi olacaq, əlbəttə. 2017-də də bu məcburi idi. Yəni onlar sırf kütləvi şəkildə məcburi idi. Yəni də fərdi şəkildə deyil. İndi hal-hazırda həmin iş Avropa məhkəməsi. Və Avropa məhkəməsi biz də bunu bu gün müzakirə edirik. Avropa məhkəməsi hal-hazırda onu kommunikasiya eləyir. Yəni yekun qərar o mövzu ilə bağlı çıxarılmayıb. Avropa məhkəməsinin ümumiyyətlə bu mövzuda yanaşması biraz elə bil dövlətlərə daha azadlıq mı verir desəm, yəni ki, elə bil o yekun qərarda daha çox bu nikahla bağlı və sair məsələlərdədir. Yəni dövlətin özünün mülahizəsinə qoyur da o məsələlər. Yəni deyir ki, mən o qərarı vermirəm çünki bu ölkənin sosial, tarixi, iqtisadi və sair keçmişi ilə əlaqəlidir.
burada biraz fərqlidir, düzdür? Mənə gəlir nikahla bağlı deyil də, yəni onlar nikahla bağlı müraciət, onlar birbaşa öz orientasiyalarına görə qaldıqları yəni zorakılıqdır, təqibdir və s. Görə indi yekun nəticə Avropa Məhkəməsinin qərarı nə olacaq? Ümumiyyətlə xarici təcrübə bu sahədə necədir? Yəni başqa ölkələrdə də eyni tendensiya varmı? Ümumiyyətlə bəlkə statistikalar var ki, Azərbaycan neçənci yerdədir? Yəni belə olur deyirlər, qadınlar üçün ən yaxşı yaşanması ölkə birinci yer İslandiya məsələn deyirəm də. Görən Azərbaycan həmin siyahılardan içəridir. İlqarının siyahısı var, hər il çıxır və biz illərdir ki 49 ölkədən 49-cu yerdəyik. Yəni ən son yerdəyik. Çünki yəni bizdə qanunvericilikdə dediyim kimi bu həm qanunvericiliyi götürür, həm də praktikanı götürür İlqar öz hesabatlarında. Yəni praktikada onsuz da hər şey bəllidir. Qanunvericilikdə də sadəcə 2000-ci ildən bu yana eyni cinsi münasibət qadağası yoxdur. 2000-ci illə kimi Sovet Cinayət Məcəlləsində bu var idi. Sırf özdeməz kişilərin arasında sırf eyni cinsli kişilərin münasibəti qadağanıydı, kriminallaşmışdı. 2000-ci ilin Cinayət Məcəlləsində artıq bunu Avropa Şurasının tövsiyəsi ilə çıxarıldı, amma bircə yəni bu yoxdur. Bir də Azərbaycan qanunvericiliyində cinsi dəyişmə azadlığı var. Yəni cinsini qanunla dəyişə bilərsən və sənədlərini də buna uyğun dəyişə bilərsən. Təbii ki, yalnız tibbi müdaxilələrdən sonra başqa heç bir halda, yəni bayaq özünüz dediyiniz kimi gender bərabərliyi haqqında qanunda o da cinsi orientasiya təsadüfən düşən cinsi orientasiya sözü. Başqa heç bir qanun verici. Əslində o dedikləriniz də təşəbbüs deyil. Məsələn, Avropa Şurasına qəbul olmaq üçün bir tələb idi qarşımızda olan ki, biz onu çıxartdıq. Təşəbbüs deyil. Amma cinsi dəyişmə mövzusuna gələndə o cins dəyişmə ona görədir ki, çünki və şəxsiyyət vəsiqəsi haqqında qanun deyir ki, məlumat səhvdirsə o dəyişməlidir. Bu da sənəd gətirir ki, məlumat səhvdir, mən artıq qadın deyiləm ya da kişi deyiləm. Yəni o da onların yəni onları qorumaq üçün yox, sadəcə bir tələbdir də, yəni ümumi. Elədir. Və məsələ odur ki, yəni dünya praktikasına baxanda da mən düşünürəm ki, Azərbaycanda da bu inisiativ belə növ aşağıdan gəlməlidir. Yəni biz gözləyə bilmərik ki, dövlət nə vaxtsa queer insanları düşünəcək və onların nə bilim problemlərini həll etməyə çalışacaq və birdən belə aydınlanacaq, başlayacaq qanunvericilik dəyişməyə. Yəni düşünürəm ki, mütləq şəkildə icma tələblərini irəli sürməlidir və qanunvericilik bazasının yaranmasında necə bir dəyişiklikdən gedir söhbət? Çünki mənim özüm üçün belə bu qaranlıqdır biraz ki, yəni sırf LGBTQI+ icması ilə bağlı bir qanunverici. Yəni mənim ağlıma gələn yeganə dəyişiklik ayrı-seçkiliyin bazası kimi cinsi orientasiya olması. Başqa məsələn hansı dəyişiklik ola bilər? Bir düşünürəm ki, ümumiyyətlə hansı dəyişikliklər olması barədə mən biraz özümü ixtiyar sahibi hesab eləmirəm danışmağa da. Çünki hər bir halda bunu icma üzrə danışmalıdır. Çünki onlar bilir ki, onların ehtiyacları nədir, onların problemləri nədir. Mən belə başımdan böyük danışmış olacağam da o zaman. Amma ümumi götürəndə, yəni bu tək diskriminasiya, yəni konstitusiyadan başlayaraq Cinayət Məcəlləsində təqib, nifrət cinayəti, nifrət nitqi və s. onları hamısına LGBTQI qruplarını daxil edərək və sonra həmçinin onların əmək problemlərinin həll edilməsi üçün əmək məcəlləsində dəyişikliklər olmalıdır, mülki məcəllədə dəyişikliklər olmalıdır. Ailə məcəlləsi halbuki bilməm ümumiyyətlə ailə məcəlləsi nəyə görə xeyirlidir deyil, amma ailə məcəlləsi hər bir halda mövcuddursa onda da dəyişikliklər olmalıdır və hansı dəyişikliklər olmalıdır? Onu yəni LGBTQ icması istəməlidir, tələb eləməlidir ki, onlar nə istəyir. Çox sağ olun dəvətimizi qəbul edib gəldiyiniz üçün. Sağ olun dəvət etdiyiniz üçün.